Rusiya Müdafiə Nazirliyinin beynəlxalq ərazilərinin minalardan təmizlənməsi mərkəzinin mütəxəssisləri Dağlıq Qarabağ ərazilərinin minalardan təmizlənməsi üzrə işləri davam etdirir. Biqaz xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Xan kəndinin kənar ərazilərinin minalardan təmizlənməsi zamanı Rus sürhməramları iş apararkən hərbiçilərin təhlükəsizliyini təmin etməyə və istənilən hava şəraitində ərazini yüksək səviyyədə təmizləməyə imkan verən müasir Uran 6 robot sistemlərindən istifadə edirlər. 23 noyabr 2020-ci il tarixindən etibarən əməliyyat zamanı Rusiya sülhməramları qüvvələrinin mühəndis bölmələri 414 tam 10.6 hektardan çox ərazini 160 kilometrdən çox yolu 20-dən çox sosial əhəmiyyətli obyekt daxil olmaqla 617 yaşayış binasını partlamamış hərbi sursatlardan 19 minə yaxın partlayıcı maddədən təmizləyib. Aşkarlanan partlayıcı obyektlər və partlamamış döyüş sursatları xüsusi təchiz edilmiş poligonda çıxarılır və məhv edilir. Evakuasiya edilə bilməyən sursatlar partlayış əməliyyatı üçün lazımı bütün təhlükəsizlik tədbirləri ilə yerində məhv edilir.